Posta qalxacam, gedim görüm hardan atırlar da. Nəyinə lazımdır hardan atırlar? Sənin posta nə işin var? İbrahim, sən vaxtında elədiyini eləmişsən. İndi əlli adamsan, oturduğun yerdə. Mən əli zat deyiləm. Narahat olma. Sən də al bunu, birdən orada ehtiyacı olar, satarsın. Bu gecə çox adamın ev eşiyi ziyan görüb. Yenə atırlar. Gedim gözüm yolda zatda qalan yoxdur ki. Get bu. İstəyirsən bir səfək güllə də gəl, borusu ayağını qırsın. Salam yoldaş kaptan. Salam yoldaş lehtan, salam. Necəsiz? Şükür. Qabaqda nə var, nə yox? Qabaqda şükür, salamatçılıqdır. Et gəlmərəm. Gedib atamla oynayaram. Atamla? Hansı atamla? O boyda müharibə görmüş adamsan, adi bir əməliyyatdan qorxurdun.